3 sotda 7 otaq, 3 mərtəbə, hər mərtəbədə hamam sanuzeli var. Yəni 2 mərtəbə, 3-cü mərtəbə diri mansarda 2 dənə eyvan gördüyünüz kimi kubcalı sizə 149 min manata gözəl bir dənə ev təqdim edirəm əziz dostlar. Bax, belə bir həyət yanı sahəmiz var. Evin çox gözəl və qəribə bir dizaynı var. Bax, buradan da giriş eləmək olur, göstərəcəm. Və bu hissədən də. Əziz dostlar, belə bir qiymətə, belə bir ev yəni yoxdur. 7 otaq, yəni mansard diri 7-ci otaqdır. 3 mərtəbədir. Gördüyünüz kimi 3 sotda kubcalı 149 min manat. Ünvanımız Ramanı Gülçülük karyeri 22 nömrə məktəbə də yaxındır. Bu tərəfdən Maştağaya da çıxmaq olur. Bax, buradan daxil olanda belə bir qladovkadır. Yəni kombi otağı da eləyə bilərsiniz. Burada mətbəx hissəmizdir. Buradan keçid eləyəndə belə bir qonaq otağımız, maşallah olsun, çox gözəldir. Birinci mərtəbədə bir dənə yataq otağımız. Bax, stipoldur, kollektor sistemi yığılıb, sanitar qovşağımız. Yəni evimiz zəng vursaz tamamlanıb veriləcək, xeyr, bax bu şəkildə. Pilləkənlər görürsünüz, işıqlarla yığıblar. Yəni evimiz bu şəkildə təhvil veriləcək. Yəni aboyu, qapılar qalıb sadəcə. Qiymətə uyğun olaraq da çox gözəldir. İkinci mərtəbənin sanitar qovşağı. Təzədən buradan gələndə bax eyvana çıxış hissəmizdir burada. Burada bir yataq otağımızdır. Burada digər bir yataq otağımızı, maşallah olsun, geniş otaqlardır, gözəl işlənib. Buradan belə gələndə ikinci mərtəbənin qonaq otağıdır. Və keçid eləyirik üçüncü mərtəbəmizə. 3 sotda 3 mərtəbə, 7 otaq, kubcalı 149 min manat. Yəni belə bir şey tarixdə yoxdur. Və buradan da həmin dediyim o mansard hissə, buradan da eyvana çıxış var və gördüyünüz sanitar qovşağımız burada da mövcuddur. Yəni kimə maraqlı olsa buyursun əlaqə saxlasın ki, belə evlər satışda çox qalmır. Əlim yandı düşmə variantlardan biri. Kim də belə evlərdən xəbərdar olmaq istəyirsə, səhifəmizi bəyənib takip eləməyi unutmayın. Kimin də satdığı evi, torpağı varsa buyursun müraciət eləsin.